Salam, hər haftanız xeyir olsun. Bugün biz 5-ci sinif Azərbaycan el dərsliyi üzərində alabəzəh torba mətnini və qayda olaraq da o saytinin A sayt səsi kimi tələffüsünü öyrənəsiyik. İlk əvvəl həmişə olduğu kimi mətni oxuyaraq dərsimizi öyrənməyə başlayaq. Alabəzəh torba. Qorxu həmişə qorxduğun şeydən daha çox ziyan vurur. Maria Curie. Mətnimizə keçirik. Onun içində həmişə bir qorxu var idi. İstənilən işə girişəndə ağlına gələn ilk fikir bu idi. Alınmayacaq, mən bacaran iş deyil. Evdə də belə idi, həyətdə də, məktəbdə də. Qrup işləri, kollektiv müzakirələr zamanı növbə ona çatanda ağzına su alıb dururdu. Ondan söz qoparmaq müşkül məsələ idi. Çünki daim beynində bir fikir dolaşırdı. Birdən səhv deyərəm, mənə gülərlər. Artıq 5-ci sinifdə oxuyurdu. Amma bu müthiş xof onu tərk etmirdi. Bir gün, axşam, dərslərini hazırlayırdı. Müəllim yaşadıqları şəhərdəki tarixi mədəni abidələr haqqında məruzə hazırlamağı tapşırmışdı. Ramin internetdən tapdığı məlumatları dəftərində qeyd edə-edə düşünürdü. Nə faydası? Məndən məruzəçi olar. Dilim topuq vuracaq. Uşaqlar gülüşəcəklər. Birdən arxadan kimsə əlini onun çeyninə qoydu. Atası idi. Deyəsən, məruzə hazırlayırsan, deyə atası dəftərdəki qeydlərə baxdı. Maraqlıdır, yəqin ki, hamının xoşuna gələcək. Hə, kəş məndən iki nəfər olaydı. Biri məruzəni hazırlayaydı, o biri də çıxış edəydi. Niyə? Özünə nə olub ki? Nə bilim, özümlə bacara bilmirəm. Atası otaqdan çıxıb əlində ala bəzək torba geri qayıtdı. Gəl səninlə bir oyun oynayaq, dedi. Bu torbanın içində 8 dənə kiçik şar var. Dördü qırmızı, dördü də mavi rəngdədir. Torbaya baxmadan əlini salıb 4 şar çıxar. Əgər dördü də qırmızı rəngdə olsa, sabah dərs başlayan kimi əlini qaldırıb müəllimdən xahiş etməlisən ki, məruzə üçün sənə söz versin. Oyunun şərtləri Ramini maraqlandırdı. Gülüb dedi, ata, eyni rəngli 4 şarın çıxmaq ehtimalı çox azdır, ha? Düzdür. Ancaq sənin dediyinə görə, xasiyyətin dəyişmək ehtimalı da çox azdır. Ona görə də məncə ədalətli şərt təklif etmişəm. Ramin çəkinə-çəkinə əlini torbaya salıb bir şar çıxardı. Şar qırmızı rəngdə idi. Sonra iki şar çıxardı. Onların da rəngi qırmızı idi. Ola bilməz. Raminin təəccübdən ağzı açıla qaldı. Yaxşı. 5 şar qalır. Deməli, qırmızının şansı 5-in 1-ədir. O, bir də cəhd etdi və yenə də qırmızı şar çıxardı. Ramin yerindəcə donub qalmışdı. Birdən onun sifəti dəyişdi. Şübhə dolu nəzərlərlə əvvəlcə atasına, sonra torbaya baxdı. Atası gülümsünüb dedi. Birdən elə bilərsən, səni aldatmışam, ha? O, əlini torbaya salıb bir az qurdalandı və oradan 4 mavi şar çıxardı. Gördün? Həmin gecə, demək olar səhərə qədər Raminin otağından səslər gəlirdi. Atası da yatmayıb bu səslərə qulaq asırdı. O, bilirdi ki, oğlu gözü qarşısında sabahki məruzəsini məşq edir. Səhər yeməyini bir yerdə yedilər. Raminin sifəti solğun görünürdü. Atası çay içə-içə ona göz vurdu. Sözümüz sözdür, Ramin başı ilə təsdiqlədi. Sinifdə etibar etdiyin, güvəndiyin bir dostun var, deyə atası soruşdu. Hə, Bəhruz, məruzə eləyəndə yalnız onun üzünə bax, başqaları ilə işin olmasın. Həmin gün, axşam, Zərfə müəllimə Raminin anasına zəng etdi. Bugün Ramin sinifdə hamını təəccübləndirdi. Çox gözəl bir məruzə etdi. Siz onun jest və mimikalarını görəydiniz. Hələ məruzənin məzmununu demirəm,
sanki beynəlxalq konfransda danışırdı. Mən çox, çox sevindim. Nəhayət ki, o, natamamlıq kompleksinə qalib gəldi. 14 il sonra. Nəhayət, hamı dağılışdı. Ramin divanda anasının yanında oturub, onun boynunu qucaqladı. Ağarmış saçını sualladı. Atamın yeri həmişə görünəcək. Amma sən də özünü çox sıxma, ana. Həyatdır, nə etmək olar? İstəyirsən, ailə albomumuza baxaq. İkilikdə onu yad edək. Yaxşı olardı, atanın dolabındadır. Gətir bura. Ramin dolaba açıb albomu götürəndə gözü alabəzək bir torbaya sataşdı. Torba ona tanış gəldi. Əlini alanda içində nə isə şaqqıldadı. Ana, bu nə torbadır belə? Çox tanış gəlir. Anası torbaya baxıb gülümsündü. Hə, yadına düşmədi? Bilsəydin, bu torba sənin həyatında necə rol oynayıb, sənin xarakterini necə dəyişib, onu unutmazdın. Dayan, dayan, deyə Ramin uşaqlıq xatirələrini beynində canlandırmağa çalışdı. Nə isə yadıma düşür. Qırmızı şar, mavi şar. Ramin torbanın ağzını açıb üz aşağı çevirdi. Divanın üstünə 8 qırmızı şar düşdü. Aa, axı atam demişdi ki, torbada 4 qırmızı, 4 mavi şar var. Elə də var idi. O mənə mavi şarları göstərmişdi. Anası torbanın astarını çevirib dibini göstərdi. Görürsən, torbanın ikinci dibi var. Bu balaca zənciri dartmaqla ikinci cibi açırıq və oradan nə çıxır? 4 mavi şar. Bu oyunu səninlə oynamaq üçün o bir ay çalışmışdı. Xüsusi torba dişdirmişdi. Bir fokusçu tanışı ilə xeyli məşq etmişdi. Hə, Ramin, sənin atan elə belə adam deyildi. Ramin mavi, qırmızı şarları ovucuna aldı. Anası göz yaşlarını görməsin deyə özünü yana çevirdi. Rafiq Ələkbəroğlu. Deməli, bu bizim mətnimiz idi. Oxuduq və onun məzmunu ilə tanış olduq. İndi keçirik qaydaya. Bugün biz o saytinin A kimi tələffüz olunması haqqında məlumat alasıyıq. Deməli, bəzi sözlərdə, təbii ki, bu bütün o saytı işlənən sözlər üçün xarakterik bir qayda deyil. Bəzi sözlərdə sözlərin tərkibində olan o saytı A sayt səsi kimi tələffüz olunur. Məsələn, Moskvada O yazılır, amma tələffüz zamanı Moskva şəklində tələffüz olunur. Konfet yazılır, konfet şəklində tələffüz olunur. Və belə sözlər yadımızda saxlamalıyıq ki, bu tipli sözlər, yəni O yazılıb A kimi tələffüz olunan sözlər, başqa dillərdən keçən sözlər, yəni alınma sözlərdir. İndi keçək çalışmalara. 9-cu çalışmada deyir ki, hansı cümlədə O ilə yazılıb, A kimi tələffüz olunan söz işlənir. Elə A variantından başlayır. Müğənnilər konsert verməyə hazırlaşırlar. Aha, elə konsert sözü A variantında var. Deməli, konsert yazılır, konsert şəklində tələffüz olunur. O keçdi A-ya. Bizim doğru cavabımız A variantıdır. 10-cu çalışmanı sizlərə buraxıram. Siz işləyəsiniz və şərhdə cavab olaraq yazasınız. Oxuyaq, sözləri dəftərinizdə orfoqrafik normalara uyğun yazın. Orfoqrafik normalara uyğun nə deməkdir? Yəni, sözün tələffüzü verib, siz düzgün yazılış şəklini yazasınız. Bildiyimiz kimi, orfoqrafiya düzgün yazılış qaydalarını öyrənir, orfoepiya düzgün tələffüz qaydalarını. Yəni, tələffüz verib, siz yazılış yazmazsınız. Hansı sözlərdir? Samavar, kosmonavt, laboratoriya, proqram, komandir və monolog sözləri. Və sonuncu çalışmamıza da baxırıq. Deməli, aşağıda sözlər verilib. Bu sözlərin tələffüz formalarını yazmaq istəyir bizdən. Deməli, burada onunla olan sözlər də var. O olmayan, yəni o hərfi olmayan sözlər də var. İndi baxırıq. Birinci sözümüz portretdir və portret şəklində tələffüz olunur. Bayaqçı qaydaya uyğun olaraq o keçdi A-ya. Amma lovğa sözündə o A-ya keçmir. Yəni, biz lavğa demirik. Burada o olduğu kimi qalır. Lovğa. Pomidor sözündə isə o A-ya keçir və pomidor şəklində tələffüz olunur. Dövlət. Musiqi. Burada musiqi sözündə U uzanır.
Alim, A səsi uzanır. İnşaat, A'nın biri düşür, digəri uzanır. Müşayiət, burada da yenə uzama səsi, hadisə sözünü göstərir. Aha, obyekt sözü bayaq qaydada dediyimiz kimi o keçir A'ya. Obyekt, şuar olduğu kimi qalır. Məqalə, A səsi uzanır. Müəllif sözündə üs hadisəsi düşür, əs hadisəsi uzanır. Müəllif şəklində olur. Orijinal sözü orijinal şəklində tələffüz olunur. Yəni o köçür A'ya. Hekayə, A səsi uzanır. Hekayə. Təcili sözündə tə hecasındakı ə səsi uzanır. Təcili. Homonim sözündə amonim kimi tələffüz olunur. Yəni o keçir. Birinci o keçir A'ya. Və son söz olan mübarək sözündə də yenə A səsi mübarək sözündə A səsi uzun tələffüz olunur. Bu da bugünkü dərsimizin son çalışması idi. Növbəti dərslərdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.